Türkiyə Ticarət Nazirliyi iribuynuzlu mal qara, qoyun və keçi ətinin ixracına məhdudiyyət qoyub. Qərarda deyilir ki, Şimali Kipr Türk Respublikasına, Azərbaycan Respublikası və Naxçıvan Muxtar Respublikasına ixrac ediləcək mal qara və qoyun keçi əti istisna olmaqla iribuynuzlu mal qara ətinin, qoyun və keçi ətinin ixracı yeni qərar qəbul edilənə qədər məhdudlaşdırılsın.